Ramazan ayı münasibətilə Türk İşbirliği və Koordinasiya Agentliyi Azərbaycanda yardım aksiyası təşkil edib. Gəncədə Türkiyə Baş Konsulluğunun təşkilatçılığı ilə baş tutan aksiya qardaş ölkədə Yunus Əmrə, Hacı Bektaş Vəli, Ahim Evran ili çərçivəsində həyata keçirilir. Ərənlər süfrəsi proqramına əsasən reallaşan kampaniyada TİKA Azərbaycanda ümumilikdə 2500, Gəncədə isə 250 yardıma ehtiyacı olan ailəyə sovqat təqdim edəcək. Birinci və ikinci Qarabağ müharibəsi şəhidlərinin ailələrinə və qazilərə, eləcə də vətən müharibəsi zamanı ermənilərin Gəncəni raket atəşinə tutmasından zərər çəkənlərə və az təminatlı ailələrə ərzaq yardımı veriləcək. Salgından dolayı önceki salgın öncəsində Ramazan sofraları tərtib olunuyordu. Biliyorsunuz biz yine TİKA və Bakü Din Hizmetleri Müşavirliğinin katkılarıyla İmamzade'de bundan 2 sene önce bir Ramazan sofrası tertip etmiştik. Aynı şekilde TİKA da Azerbaycan'ın değişik bölgelerinde Ramazan sofraları tertip ediyordu. Ancak salgından dolayı bu sofraları tertip etme imkanı olmadığı için son 2 yıldır Ramazan kolisi dağıtımına öncelik veriliyor. Bunu da bu açığı da bu şekilde kapatmış oluyoruz. Təbii ki, bu Türkiyə-Azərbaycan qardaşlığının, dostluğunun bir bariz nümunəsidir. Həmişə olduğu kimi, yani bu biz vətən müharibəsində, ərəfəsində də, ondan öncəki dövrlərdə də, yani sonraki dövrlərdə də Türkiyə, qardaş Türkiyənin həm mənəvi, həm maddi, həm diplomatik müstəvidə yardımını daim hiss etmişik dövlət olaraq, millət olaraq, xalq olaraq. Yani bu da həmin bir dəstəyin bir başqa bir növüdür. Yani biz buradan Türkiye Cumhuriyeti'nin rəhbərliyinə, Türkiye Türk İşbirliği ve Koordinasiya Agentliyinə, Gəncə Başkonsolluğuna minnətdarlığımızı bildiririk.